If you want my love, you gotta do what it does. If you want this sweet like sugar Gucci lips, you gotta give it up. I know you think I'm cool, but I am one of the boys. No, don't be scared. Putdan axtarsın normaldə. Yaxşıdır, ala? Ala, anlı. Mən də ala, dəhi verə. Yaxşıdır, Qəşəng belə hədiyyə sənə gətirdim. Paketimi bağlamışam. Paketimi bağlamışam. Yəni istədiyin kimi böyük açara da bizdədir. Açara bizdə də almışam. Təbrik edirik səni. Yəni çox fikirləşdim. Bir dəfə kullana bilirsin bizlər demiş. Çox fikirləşdim. Sən istəyən kimi böyük bir maşın olsun. Nə bilim, yaxşı olar məncə. Xoşuna gəldi. Əsl ağ rəngdə özündə. Sevincimizi ona qatırıqsa, bu işdə həmişə kimi sevincimi qatmışam var, içində əməyim var, zəhməti var, bəyənbərsən məcbursam bana. Karoçi, Vəfa, video sənə görə hazırlamışıq, səni çox istəyirəm, dəyərli bir insansan, mənim üçün. Xüsusilə. Üçün daha çox. Bu bacı sandıra bacı. Bacım səni, bacım. Neyse, neyniyək? Təbrik edirəm. İnşallah nə istəyirsən sən hamısı olar. Biz olar eləyə bilməsə də. İnşallah özüm üçün olar. Hər şey ürəyiniz olsun. Hər şey istədiyin kimi olsun. Təbrik edirəm. Gələ bilmək. Vəfa. Mən də səni təbrik edirəm və bu video təbrik üçün hazırlanıbdır.
həyatda nə arzulayırsansa, ev, maşın, qızıllar, insan, nə arzulayırsansa, hamısı sənin olsun. Ürəyin çox təmizdir, təmizliyin qədər qarşıma çıxan insanlar da təmizdir. Səni çox istəyirəm. Sən mənim üçün dəyərlisən, bunu təkrar edirəm. Bir daha təbrik edirəm səni. Məsələn, elədiklərin qədər dərdik eləyə bilmədim, eləyə də bilmədim, bunu bacarmaram da. Yəni, sənin düşüncələrini, sənin elədiklərini heç kəs edə bilməz.